Mən gətir soxmuşam sənə bu yerə. Ha? O gətir soxdu sənə bu yerə. Düzlüyün, sən onda lopsan ha? Yox, mən o çağırdım. Deyəm də, soxma, soxma, soxma deyəm. Hələ otur, danışıq. Gəl bura, gəl bura. Bir dənə konfet edir, sən kişisən. Sən hələ kişisən. Sən abi ilə neçə vaxtı danışsan? Bir il var. Allah haqqa çıxıb gelmiş. Hə, qaçıb gəlmişəm. Hə, içərdən siz bilsən. Hə, içərdən bilsən siz. Sabra nə edəcəksən babşa bu tərəfə? Hə, dayan bir dəqiqə. Hon vermə. Hə, hon vermə. Mən sizin. Hə, video ki, mən papağım yox deyə far. Papaq yoxdur məndə. Mən nəsə bir doğma vurmayacağam. Vurmayacağam. Gör nə deyirəm. Məndə papaq yoxdur sizə. Sən eləməmsən ağ ol. Onu sən eləməmsən. Bu eləyən o eləyir. Mən aşağısa. Hə, sən bir günə qoyacağam. Alo aşağısa. Gör nə deyirəm. Hadi sonra siz oraya gel. Gel buraya, gel. Gel. Bak, düzeni diyeceksen ben sana çıkartacağım içeride. Elnur, talaşma. Elnur, burası da ziyaret. Vallahi burası da ziyaret. Vurmuşum. Dayan da. Bak, Elnur, vursan. Kur'an hakkında ben düzünü çıkartacağım. Vurma. Bak, bak, ne kadar vakti danışsam. Bak, arada dur danışsam. Ay azam, orada dur ben. Bir dakika, bir dakika da bir dakika. Korkma, ben varım ki sana işte seçilemem. Ne kadar vakti danıştılar? Anam canım kaçıp girmişsin. Kaçıp girmişsin sağ habra. Hardan kaçıp girmişsin? Habra ne değil sağ? Bak hele danıştın. Ha sen uşak var sen. Gün değil ha. Düzünü dinle. Dinle ki ben lotuyum. Düzünü dinle. İsteysen o. İsteysen sen kolu böyle çalayım gönderim. Az istiysen az o. İsteysen sen bana sana o gün dedim ki Türkçe sağlamalığını veririm. İstemeyebilirsin ben. İstiyorsan sen onunla gönderim kesin alimi 5000 vereceğim ayağa. Ben istemiyorum. Abala ne kadar vakit buradasın? Bir iki saat var ya çünkü. He sen ana ha, uşak var emin ağzımı açtırma. Dilişsen git abiden.